Bakıda bir neçə marşrut xətt avtobusu səhərə qədər işləyəcək. Dövlət avtomobil nəqliyyat xidmətində verilən məlumata görə gücləndirilmiş iş rejimi ilə əlaqədar dekabrın 31-dən 1-nə keçən gecə 501, 502, 503, 525, 533, 553, 592 və 596 sayılı marşrut xətləri üzrə hər xəttə uyğun bir əlavə avtobus səhərə qədər sərnişinlərin xidmətində olacaq. Sərnişinlərdən xahiş edirik ki, hər hansı suni qiymət artımı ilə qarşılaşacaqları təqdirdə 012-566-52-58 qaynar xəttinə zəng edib məlumat versinlər.